olan qayda qanuna riayət etdik. Yaxın yoldaşla görüşmürük. Necə deyim, yara bağlayırdı. Məcburuq ki, maskadan istifadə edək. Hörmətli izləyicilər, bugün təqvimdə 31 may tarixidir. Elə ona görə də açıq havada olduğum üçün mən maskanı çıxardım. Çünki Nazirlər Kabineti yanında operativ qərargahın qəbul etdiyi müvafiq qərara əsasən bugündən etibarən vətəndaşlara açıq havada maskasız gəzməyə icazə verilir. Açıq havada Allaha şükür ki, çox yaxşı hiss edirik özümüzü. Olan qayda qanuna riayət etdik. Bugünkü gündə də icazə verdilər. Çıxdıq asudə havaya qəşəng. Müəyyən müddət ərzində bu maskanın tətbiq olunması sizcə insanların həyatını qoruya bildimi? Xeylaq çox, çox qorudu. Çox qorudu. Çox qorudu. Ailədə də qorudu, orada sonra da ispirtlə şey eləyirik, əlimizi deyil. Yoldaşda var balaca ispirt şişəsi. Məsələn, çay çəkidəndə əlimizə tökürük. Məsələn, yaxın yoldaşda görüşmürük, belə salam deyik ki, belə. Maskadan azad olduqdan sonra elə bil ki, necə deyim, yəni isti havalarda vətəndaşlara yəni çox çətin idi maskadan gəzmək və yaxud da maskadan iş yerinə getmək. Yəni günün 24 saatı maska yəni sifətimizdə olurdu. Çox vaxtı necə deyim, yara bağlayırdı, yəni irizi qalırdı üzdə. Çox sıxıntılı idi vətəndaşlara. Yəni belə necə deyim, hər şeyin yüngülləşməyə doğru getməyi, yəni əhaliyə də xeyri var. Qadağaların tətbiq olunduğu müddətdə heç cərməyə məruz qalmışsınız? Xeyr, xeyr. Yaxınlarınızdan? Xeyr, xeyr. Hamımız yəni şəraitə riayət eləmiş. Belə sir deyilsə, təqribi hesablasanız, yəni bu qadağaların tətbiq olunduğu müddət ərzində maskaya nə qədər pul xərcləmisiniz? Təxmini artsa, necə deyim, 100 manat, nə bilim, 50 manat zat belə yəni xərc gedibdir. Gündəlik maskadan istifadə edən adamlar özləri kompleksə qapıla bilərlər. Yəni ki, hələ çox insanları, məsəl üçün, maskadan istifadə edən görüb, nə qədər də maska yanlar qadağasını qoysalar da, necə deyim, yəni kompleks yarana bilər insanda. Çünki günün 24 saatı həmən maskadan istifadə edirsən, o istər-istəməz vərdiş halına gəlir insanda. Nəyəsə olmadığı kimi hiss eləm, amma yenə də qorunmaq lazımdır. Biz qapalı şəraitlərdə çox giririk, mağazalarda məcburiyyət qarşısında maskadan istifadə edirik. Çünki nə qədər açıq şəraitdə icazə versələr də qapalı şəraitdə məcburuq ki, maskadan istifadə edirik. Maskaya nə qədər pul xərcləmişsiniz, təqribən belə hesablasınız? Çox, mən çox. 80-100 manata yaxın, çünki daimi istifadə edən insanam. Biz bir ildən artıq ki, maskada yox, həmişə də maska almışıq, istifadə eləmişik daimi. Yəni, çox mən qorxuram elə şeylərdən. Çünki evdə də uşaqlar var, məcburam ki, onu qorumaq lazımdır.